Mənim də anasını da çox narahat edir. Hər dəfə də zəng eləyəndə çox həyəcan keçirdirdi. Nə bilim, səsini eşidən kimi özümüzə gəlirdik. Zəng eləyirdi. Narahat olma ata, biz arxadayıq. Biz boşalan kəndlərə gedirik. Lab o axırda ki deyəndə ki xan, dedim ha tərəfdəsən oğlum nə olar denə də. Dedi xan kəndinə bir şey qalmayıb. Yaxınıq. Dedim oğul da denə ki qabaqdasan. Vətən müharibəsinin qəhrəmanlarından biri Rəşad Mehdiyev oktyabrın 20-sində Ərgünəş yüksəkliyi istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə yüksəlib. Atası Rəhman Mehdiyev oğlunun döyüşlərdə yüksək əhval-ruhiyyə ilə iştirak etdiyini deyir. Çox gülə-gülə, həvəslə, narahat olmaqda, hər şey yaxşı olacaq, elə zəng eləndə də arada. Soruşurdum, bala necəsən, ha tərəfdəsən, neyirsən, yəni yerin deyə bilmirdi düzdür. Onda deyirdi, ata, narahat olma. Hər şey yaxşıdır, özü yaxşılığa doğru da gedir. Rəşad Mehdiyev 1997-ci il aprelin 24-də Xırdalanda doğulub. Naxçıvansk adına hərbi liseydə, daha sonra Azərbaycan Texniki Universitetində təhsil alıb. Universitetin sabah qruplarının fərqlənmə diplomu ilə bitirib. Elektron hökumətin inkişafı mərkəzində proqramçı kimi işləyirdi. Tərtərdə hərbi xidmət keçib. Orada da o qərargah rəisi ona təklif edib ki, sən proqramçısan da, yəni kompüterdən başını çıxırsan, gəl qərargahda otur. Mənim yanımda burada kömək elə bizə lazımdır, belə sənə kimi adamlar. Orada yani 4 dəfə, onu da əskərlikdən sonra gəlindən sonra deyir mənə. 4 dəfə ona təklif olunub ki, gəl burada mənim yanımda işlə. Bu da etiraz edir ki, yox, mən hadisədə olmaq istəyirəm. Sən gəl də. Yani bu elə o vaxtdan bunun, nə bilim, arzusundaydı mı, həvəsindəydi mi, bilmirəm, bu qanla gəlir, nə ilə gəlir, başqa bilmirəm, gendədir. O səfərbərliyə elan olunan kimi, özünü axtırır ki, yox, mən mütləq getməliyəm. Atası Rəhman Mehdiyev özü də Qarabağ qazisidir. 1992-ci ildə 1-ci Qarabağ müharibəsində döyüşüb. Hər iki oğlu onun müharibə xatirələri ilə böyüyüb. Onlarda hərb sahəsinə olan həvəs də görünür elə burdan qaynaqlanıb. Paşinyanın bu Şuşadakı yallı getməsi oldu. İnanın, o, bax, həm mənə, mən burada Xırdalanda qazilər binasında qalıram. Biz de burada gazilere çok pis təsir elədi. O inanın bir hafta ben şahsen özüm pis oldum, özümüze gelebilmedik. Əsəbləşirdik de nerede olmasa biz orada qan tökmüşük, şehit vermişik, biz canımızın yarısını koymuşuq orada. İndi onun o hərəkəti inanın ki, belki de benim bu qonşuların, qonşu qazi qonşuların yani bu danışıqlar, hərəkətlər de bunlara təsir edir. Rəşad Mehdiyev Azərbaycan torpaqlarının erməni işğalından azad olunması istiqamətində qəhrəmanlıq göstərib. Döyüş meydanında olan bütün igid oğullarımız kimi o da düşməndən qorxmayıb. Atası deyir ki, Rəşad elə uşaq yaşlarından cürətli idi. Mehriban xasiyyəti və dürüstlüyü ilə hər kəsin rəğbətini qazanmışdı. Mən hələ indi onun xasiyyətini öyrənirəm, sən demə. Çünki, bax, belə deyək də, bu həyata 15 yaşından atıldı. Məktəb illərindən sonra, bu Naxçıvanski liseyə gedəndən sonra, yəni bu deməli 23 yaşında da şəhid oldu. Bu 8 ildə insan nə qədər hörmət qazanarmış. Bu 8 ildə insanın nə qədər tanıdığı olarmış. Yəni yaxşı cəhətdən, inanın, bax bu yas mərasimlərində dəfin günü, üçü, yəni 40-ı gələnlər elə şeylər danışırdılar. Özdə elə bir insanlar gəlirdi ki, mən bunları tanımırdım. Biri gəlir deyir, bəs dostuyam, biri deyir, tələbə yoldaşıyam, biri deyir, sinif yoldaşıyam, biri deyir, iş yoldaşıyam. Yəni, bunun haqqında elə bir şeylər deyirdilər ki, mən deyirdim, bu uşaq bu 8 ildə bunları haçan çatdırdı ki, bu boyda hörmət sahibi oldu. Rəşad həm də səxavətli və xeyirxah insan idi. Universitetdə əlaçı təqaüdü aldığı üçün imkansız tələbə yoldaşına da yardım edirmiş. Öz təqaüdünün bir hissəsini onun hesabına köçürüb. Bütün bunları isə atası onun şəhadətindən sonra öyrənib. İndi yalnız ailəsi və yaxınları deyil, bütün Azərbaycan Rəşad Mehdiyevlə fəxridir. Vəfa Şəhlayı, Ülviyə Sabirqızı, CBC. Özüm danışmayacağım. Hamımızı çok istiyorum. Yani böyle de devam edeceğim. Yani hiç kimle aramda istemiyorum. Neyse kırılıp kalmasın. Eğer kiminse inşallah. Gel.